Salam, gecəniz xeyir. İTV xəbərə baxırsınız. Studiyada Nərmin Salmanovadır. Naxçıvan Qarnizonu qoşunlarının 2021-ci tədris ilinə uzlaşma planına əsasən birləşmələrlə keçirilən komanda qərargah təlimi davam edir. Təlimdə müxtəlif qoşun növü birləşmələrinin qarşılıqlı fəaliyyətini təkmilləşdirmək, ayrı-ayrı tapşırıq yerinə yetirən taktiki və xüsusi qrupların fəaliyyətinin uzlaşmasına nail olmaq, komandirlərin yaranmış şəraitə uyğun olaraq qısa zamanda doğru qərar qəbul edib tabelikdə olanlara çatdırmasını təmin etmək əsas məqsədlər kimi qarşıya qoyulub. Komanda qərargah təlimi noyabrın 6-sına dək davam edəcək. Oktyabrın 29-undan noyabrın 9-una dək dəniz kənarı bulvarda böyük qələbəmizə həsr olunan Zəfər yarmarkası təşkil olunur. Kukla teatrının arxasında yerləşən yarmarkada müxtəlif mövzularda sərgilər təşkil olunur. Zəfər simvolikasına aid müxtəlif suvenir, qıda məhsulları, kitablar və digər məhsullar satışa çıxarılır. Burada yığılan vəsait yaşat fonduna iadə edilir. Bu dəfə yarmarkada diqqətimizi Zəfər ağacı çəkdi. Hansı ki, onun üzərində bizə qələbəni yaşadan 3000-ə yaxın şəhidin ayrı-ayrılıqda ad və soyadı kiçik dəmir lövhələrlə həkk olunub. Yarmarkanı ziyarət edənlər arasında Azərbaycan və Türkiyənin baş prokurorlarını da gördük. Daha öncə də gəldim, Haziran ayında. Haziranda Gəncəyi ziyarət etdim. Qanimətlər parkını ziyarət etdim. Artıq Zəfər bayramını qutluyoruz. Diqqət çəkən məqamlardan biri də balacaların Zəfər yarmarkasına olan marağıdır. Yaşları az olan balaca dostlarımız böyük ürəklərindən gələn sözləri də əsgərə məktub formasında vərəqlərə köçürürdülər. Əziz əsgərlərimiz, siz hər zaman vətənimizin keşiyindəsiniz. Biz sizinlə fəxr edirik. Sizə bu yolda uğurlar, qələbələr arzulayırıq. Özünüzü qoruyun, vətənimin igidləri. Söz verirəm ki, mən də böyüyüb sizin kimi vətənimin xeyrinə çalışacağım. Əzmizadə Aylin. Burada satılan qida məhsullarını da görmək mümkündür. Burada yığılan vəsait, yəni yaşant fonduna köməklik üçün şəhid ailələr və qazi ailələrinə, yəni onların hesabına köçürüləcək. Yəni bu bizim yəni əlimizdən gələndir. Hər gün yeniliklərlə zəngin olan yarmarka yolunuz gözləyir. Xanlar Mehdiyev, Ceyhun Hüseynli, İTV Xəbər. Heydər Əliyev Fondu, Azərbaycan Respublikası Mədəniyyət Nazirliyi, Azərbaycan Bəstəkarlar İttifaqı, Heydər Əliyev Sarayı, Azərbaycan Dövlət Akademik Filarmoniyasının birgə təşkilatçılığı ilə Zəfər gününə həsr olunan Qarabağ Azərbaycan adlı konsert keçirilib. Konsertdə çıxış nitqi səsləndirən Mədəniyyət Naziri Anar Kərimov Azərbaycan xalqının 44 günlük vətən müharibəsində əldə edilən zəfər münasibəti ilə təbrik edib. Zəfər konsertində 18 əsər nümayiş olub. Nümayişdə həm yaşlı, həm də cavan nəsil nümayəndələri çıxış etdilər. Ildən etibarən fəaliyyət göstərən gənclik proqramının bağlanış mərasimi keçirilib. Proqram Gənclər Fondu və Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyi tərəfindən təşkil olunub. Proqramda strateji idarə etmə, komanda quruculuğu, liderlik və menecment və digər mövzulara dair təlimlər keçirilib. Proqramın 3 aylıq təlimində 30 gənc iştirak edib. Qeyd edək ki, 1000 müraciətdən yalnız seçim meyarlarına uyğun gələn 30 gənc gənclik proqramında iştirak hüququ qazanıb. Sonda iştirakçılara diplomlar təqdim olunub. Gənclik proqramından əvvəl mən sadə bir tələbə idim. Hal-hazırda gənclik proqramından sonra proqramda qazandığım şəbəkələşməyə, gözəl dostlar və potensialımı ortaya çıxarma şansından sonra mən bir neçə universitetin kariyeri mərkəzinin rəhbəri, orta məktəbdə, universitetdə müxtəlif istiqamətdə müəllim kimi fəaliyyət göstərəm. Həftənin sonlarında müxtəlif peşəkarlarla, yəni dövlət qurumunun rəhbər şəxslərlə görüşürdük və bu görüşlər də əlbəttə bizdə liderlik qabiliyyətinin, idarəetmə bacarıqlarının və kariyera inkişafı sahəsində bilik və bacarıqlarımızın inkişafına misilsiz töhfələr verirdi. Belə, İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, gecəniz xeyirə qalsın.